Minimalist tərzdə çox gözəl iki otağa düzəlmə mənzillə qarşınızdayam. Ümumi sahəsi 68 kvadrat metr təşkil edən mənzilimizin oturma hissəsi, fərqli dekorlar, gördüyünüz bütün mebellər, texnikalar hamısı təyin olunan qiymətə daxildir. Yüksək səviyyədə təmir olunmuş mənzildir. Həqiqətən də sizlər də gəlib yerində çox bəyənəcəksiniz və maraqlı sürgülü qapılarla ayrılmış mətbəx hissəsi, havalandırması var. Brend markalara aid bütün texniki avadanlıqlarla da təmin olunmuşdur. Fərqli mənzilin elə fərqli də yataq otağı yumşaq mebel dəsti ilə təmin olunmuşdur. Qarşısında eyvan, dekor, güzgü və özünə məxsus qardırob hissəsi. Dizaynı tamamlayan dekor, güzgülər və hamam otağı, daxilində sanitar qovşağı. Təhsil Nazirliyinin yanında iki otağa düzəlmə bu möhtəşəm mənzili sizlərlə yaxından tanış etdim. Qiymətinə gəldikdə 239 min manat satışa təqdim olunur.